Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tanınmış diktor Ramiz Qafarov vəfat edib. Referansas xəbər verir ki, o bugün axşam saatlarında ürək tutmasından dünyasını dəyişib. Məlumata görə onun Spartak Əxari Bülbülə voleybol maçında halı pisləşib və Ramiz Qafarovun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Ramiz Qafarov həm də Qarabağ Əin Ev oyunlarında stadionun diktoru idi.